Rusiyanın Ukrayna sərhədləri boyu iri qoşun qruplaşmaları cəmləşdirdiyi və ABŞ kəşfiyyatının Kremlin şaxtalar düşəndən sonra bu ölkə üzərinə hücuma başlayacağı haqda xəbərdarlıqları fonunda Kırım'a yerləşdirilmiş Rus tanklarında kamikaze dronlardan, xüsusilə Bayraktar TB2-lərdən və yüksək dəqiqlikli tank əleyhinə raketlərdən qorunmaq üçün primitiv konstruksiya quraşdırıldığı məlum olub. Bu konstruksiya tankın gülləsi üzərində yüngül zireh təbəqəsindən quraşdırılan örtüydən və gülləni yan tərəfdən qoruyan metal tordan, daha dəqiq desək, kumulyativ ekrandan ibarətdir. Rus tanklarındakı bu primitiv konstruksiyaya Z-Drive nəşri diqqəti cəlb edib. Həmin konstruksiya T-80 tankının üzərində görülüb. Bundan əvvəl isə Rusiyanın Rostov vilayətində Ukrayna sərhədlərinə tərəf irəliyən T-72-B3 əsas döyüş tanklarının bəzilərində bu cür primitiv konstruksiyaya rast gəlinib. Z-Drive qeyd edir ki, bu konstruksiyaların tankın gülləsini yuxarıdan endirilən zərbələrdən qorumaq üçün nəzərdə tutulduğu qeyd olunur. Nəşrin yazdığına görə görünür, ötən il Qarabağda gedən müharibə zamanı erməni tanklarının kütləvi şəkildə Bayraktar TB2 zərbə pilotsuz təyyarələrindən buraxılan MAM-L və MAM-C lazer başlıqlı raketləri, Harop və digər kamikaze dronlar, o cümlədən İsrail istehsalı olan Spike və Spike and Loss tank əleyhinə yüksək dəqiqlikli raketləri ilə məhv edilməsini nəzərə alaraq, indi Ukrayna istiqamətində yer edilmiş Rus tanklarını bu cür primitiv üsulla qorumağa çalışırlar. İndiki halda güllənin yan tərəfinə bərkidilmiş metal tor Javelin raketinin zərbəsinin qarşısını tam ala bilməsə də, ola bilsin ki, raketin tandem kumulyativ başlığı ilə təmasın daha tez baş verməsinə, nəticədə raketin tankın gülləsinə dəymədən partlamasına səbəb olacaq.